ömrüme geldim. Bu eski Akşamınız hayır olsun. Akşamınız hayır. Erdem'e bir salamlıyorum. Günay. Ercan. Çok sağ ol, sana eziyet verdim diye sen. Onsuz da eziyetimi çekmişsin hemşire ama bu defa da iş sahasında eziyetimi çekirsen orada benim yerime, evazime. Ben sana teşekkür ediyorum. Çok sağ ol. Hiçbir eziyeti yoktu. Herkese salamlıyorum, studiyada bizi izleyen ve səbirsizliklə hal-hazırda gözleyen ki görəsən nə baş verib, nə olub. Sözün açığı, 2 il müddətində sən özün də yaxşı bilirsən və məni tanıyan hər kəs də bunu yaxşı bilir ki, maksimum dərəcədə mən necə özümü qorumuşam, müxtəlif vasitələrlə və vaksinlərimi vurdurmuşam. Hətta son olaraq 3-cü vaksini də vurdurdum, sən bilirsən və bunu... Və nə yaxşı ki vurdurdun, Zaur, 3-cü vaksini sən nə yaxşı ki vurdurdun. Bəli, və bunu ictimailəşdirdim eyni zamanda və sadəcə olaraq bir neçə gün bundan öncə bir balaca özümdə narahatlıq hiss elədim. Sözün açığı yadındadır, şənbə günü sən efirdəydin, Zaurla günaydında, mən gedirdim rayona, yolda hiss elədim ki, nəsə narahatam. Narahatam, elə həmən oradan sən efir bitirən kimi Günay Zəhrin ki, Günay, mən gedirəm evə, qapını bağlayıram, izolyasiya oluram, sən gedirsən mama gilə, uşaqları da götür, özüm bərabər qalın orada, evə gəlməyin. Özümü nəsə heç vaxt hiss eləmədiyim kimi hiss eləyirəm də, adamın ürəyinə damır nəsə. Və elə həmin gündən tam izolyasiya oldum, Günay tam ayrı qalır uşaqlarla bərabər, mən artıq neçə gündür ki onları ancaq belə görürəm, onlayn vasitə ilə görürəm. İzolyasiya olundum və korona pozitiv aşkarlandı məndə və sözün açığı, 3 vaksini vurdurduğuma görə hiss eləyirəm ki, çox yüngül keçirdirəm bunu. Yəni, həkimlərlə məsləhətləşdik, hansı dərmanları edək, hansı xəstəxanaya yatmaq lazımdırmı, yoxsa yox, qan analizlərimə və qan təhlillərimə baxdılar və söylədilər ki, belə təhlillərinə xəstəxanaya gərək yoxdur, hələ ki, ağırlaşma halı yoxdur, yüngül keçirirsən. İnşallah ki, olmaz da. Bu da onun nəticəsindədir ki, sən 3 vaksinin 3-ünü də vurdurmusan, söylədilər. Və sözün açığı, həqiqətən də özümdə onu hiss eləyirəm ki, o insan daxilində hiss eləyir də o mübarizəni ki, sanki sənin içində bir qoşun yığılıb və o qoşun gələn hansısa həmləyə qarşı mübarizə aparır, onun qarşısını almağa aparır. Bədəndə bu mübarizənin getdiyini hiss eləyirəm. Açığı, mən elə bir balaca özümü nasas hiss eləyən kimi, özümə görə yox, sözün açığı, mən heç vaxt özümə görə qorxmamışam, heç vaxt özümə görə çəkinməmişəm. Həmşəki kimi, hamını düşünürsən özündən başqa. İşdə, kollektivdə, ünsiyyət saxlayacağım insanlarla, ailə üzvlərimlə bilirsiniz ki, ailəmizdə yaşlı insanlar da var, onların səhhəti bizim üçün çox önəmlidir, körpələrimizin səhhəti bizim üçün önəmlidir və cəmiyyətimizin sağlamlığı bizim üçün önəmlidir və mən ona görə də bir balaca nasazlıq hiss eləyən kimi həmən izolyasiya olundum evə və mənim üçün çox çətindir bugün. Hər gün aktiv həyat tərzi keçirən, hər gün proqramda olan bir insan kimi, hər gün canlı ünsiyyətdə olan bir insan kimi evdən oturub hər şeyi seyr eləmək çox çətindir. Amma cəmiyyəti qorumaqdan ötürü, ətrafımızdakı insanları qorumaqdan ötürü, ailə üzvlərimi qorumaqdan ötürü bunu mütləq şəkildə izolyasiya olunmalıydım və nə yaxşı da ki, izolyasiya olmuşam. Çünki bugün səhər saatlarında mənim deməli, qan təhlillərimi verdim, PCR yaxmasından artıq pozitiv çıxdı koronavirus. Bu təzə virus Omikron. Deyil. Omikron deyil, yox. Bu SARS-CoV-2, COVID-19. Klasik COVID də belə deyək, klasik COVID. Klasik COVID-dir, bəli, klasik COVID-də yoxmuşam. 2 ildir bizlə bərabər olan COVID. Bəli, sadəcə olaraq antitellər də, məhz vaksinə görə orqanizmimdə antitellər çox yüksəkdir, 4000-lərdədir, o da məni qoruyur. Və doğrudan mən əvvəl də vaksin vurduranda fikirləşirdim ki, bunu niyə vurdururuq, axı mən yoluxmamışam, axı bu mənim nəyəmə lazımdır, nə üçün vurdururum, adam içində bir şübhələr yaranırdı da. Amma indi, bax, bu dəqiqə deyirəm, ay Allah, sənə şükür ki, nə yaxşı mən bu vaksini vurdurmuşam və olmasaydı, bəlkə mən daha ağır keçirərdim, çünki mən allergik
allergiyam da var, yuxarı tənəffüs yollarında müəyyən belə deyək də narahatlıqlarım var, zəifdir, hə, zəif olduğuna görə. Şükür Allaha, indi yaxşıyam, hələ ki yaxşıyam. Mən sənə deyim, səni ən çox nə qorudu, Zaur? Nə? Sənə bax, bu insanlar var ha burada. Burada əyləşən və bizi izləyən hal-hazırda. Onların duası qorudu. Öpürəm hamını və Əkbər müəllimi salamlayıram. Studiyada olan bütün tamaşaçıları, mənim əzizlərim, hamınızı salamlayıram. Yaxşı qız, nə oldu sənə? Darıxmısan deyəsən məndən. Yaxşı, yaxşı. Möhkəm ol. Sən möhkəm qadınsan sən. Hər şey yaxşı olacaq inşallah. Tezliklə sağalaram, tezliklə ayağa duraram. Mənə görə əsas siz vacibsiniz. Çevrəmdə olan insanlar, ailə üzvlərim, anam, qaynatam, qaynanam, onlar yaşlı insanlardırlar. Onların sağlam olmağı və körpələrimiz vacibdir. Ona görə də bir müddət belə qalacaq və bugün bilirsiniz ki, Nazirlər Kabinetinin də artıq qərarı var. Covid yoluxan insanlar bir həftədən sonra PCR-lər negatif çıxdığı halda artıq işə dönə bilərlər. Çox güman ki, Allaha dua eləyək ki, bu bir həftə çəksin. İnşallah. Hamımızın əlləri göydədir, inşallah. Bu dualar sənləndir, Zaur. Allah səni qorusun. Çox sağ olun. Allah səni bizə, ailənə, bax bu insanlara çox görməsin. Çünki sən çox insanların ümidi yerisən. Və illərdir ki, bu belə davam eləyir və mən bilirəm sənə nə qədər çətindir hal-hazırda studiyadan yox, ekranın o tayından bizi izləmək. Bilirəm, necə ki, bax, bu insanlar sənin üçün darıxı, bizi izləyən tamaşaçılar sənin üçün darıxı. Amma sənə bir şey deyim, mən səni bu studiyada çox bəyəndim, mən tamaşaçı kimi deyirəm, 20 il bu televiziyada fəaliyyət göstərən bir peşəkar aparıcı kimi bunu sənə söylüyorum ki, bu studiyada sən çox yaxşı görsəndin və söhbət görüntüdən getmir. Söhbət ümumiyyətlə proqrama yanaşma tərzindən gedir. Bayaqdan səni mən tamaşaçı kimi seyr eləyirəm. Yəni, həyat yoldaşın, uşaqlarının atası kimi yox, amma sırf tamaşaçı kimi səni seyr eləyirəm, baxıram. Bu tərif deyil, bu həqiqətən reallıqdır və mən doğrudan da sənə bir təklifim olacaq. Çox sağ ol. Evlilik təklifindən sonra... Sənin kimi bir peşəkardan belə qiymət almaq qiyməti ölçülməzdir. Çox təşəkkür edirəm. Sənə bir təklifim olacaqdır. Qəbul eləyərsənsə, bilmirəm. Alqışların səsindən eşidə bilmirəm səni. Deyirəm, sənə bir təklifim olacaq, təklifim. Təklifin olacaq? Nə təklif? Evli olmasaydıq, evli olmasaydıq deyəcəkdim ki, evlənmək təklif eləyirsən. Bəlkə evlənmək təklifindən də məsuliyyətli təkliflərdən biridir. Evlilik təklifi tam başqadır, özəldir. O başqa. Amma istəyərəm ki, başqa bir təklif eləyəm sənə. Nə təklif? Amma bunu bugün eləməyəcəm sənə, bu təklifi. Bayaqdan mən cəmatı təəccübləndirirəm, indi sən mənə təəccübləndirirsən. Nə təklifdir elə? Hə, Zaur? Avala istəyərəm ki, əgər özümü yaxşı hiss eləsəm, sabah sənlə paralel istəyərəm bu proqramı aparaq. Mən də çox istəyərəm, Zaur. Çox, çox, çox. Paralel. Elə bir künçdə mən durarım, arada istəsən mənə söz verərsən, danışaram orada. Öpürük səni, bağrımıza basırıq. Sağ ol, Allah bütün xəstələrimizə şəfa versin, Allah hamınızı qorusun. Sağ olun. Dağlarda bir ah çəkər, ürəyim səni.